Gedebe rayonunda baş vermiş hadise tamamıyla kabul edilmezdi. Ben hesap ederim ki Ekoloji ve Tabii Servetler Nazirliği en azı sehlenkarlığa yol verip, nezaretsizlik nümayiş ettirip, pasif müşahideçi kimi çıkış edip ve bunun neticesinde harici investör bizim tabiatımızı zehirleyip insanlar haklı olarak öz etiraz sesini ucaldıblar. Ama onların sesine bakan olup yok. Bir gün, iki gün, üç gün, beş gün ve hara bakırdı Ekoloji ve Tabii Servetler Nazirliği. Bilmir demek ki böyle problem var. Ya bilirdi gözünü yumurdu ya da bilmirdi. Her ikisi kabul edilen değil. Düzdür. Vatandaşların bir hissesi tahribatçıların fitnesine uyarak edepsiz hareketler edebilir. Kanunsuz hareketler edebilir. Ve bu da dözülmezdi. Kabul edilmezdi. O tahribatçıların bazıları Azerbaycan'da, bazıları hariçte gizlenir. Azerbaycan'dakiler artık müeyyen edildi ve bir neçesi mesuliyete celp edilmiştir. Hariçtekileri de biz mesuliyete celp edeceğiz. Hiç kim nece diyorlar, fikirleşmesin ki biz bunu unutmuşuz. Yani Azerbaycan'da haos, özbaşınalık, tahribat karakterli adımlar 1993. ilde başa çatıp, eğer kimse unutupsa biz hatırlatabiliriz. Ona göre vatandaşlar da hem medeniyet göstermelidirler, nece diyelim, marifet göstermelidirler, kanuna tabi olmalıdırlar, polise taş atmamalıdırlar. Polise taş atmak hiç kime şeref getiren hareket değil. Bu bir. İkincisi, bu cinayettir. Eğer Azerbaycan polisi dözümlülük gösterirse, o demek değil ki kim istiyor polise taş atabilir. Gətiyen bu mümkün değil. Ve ben herkese diyorum, burada kiminse nazıyla biz oynayası değiliz. Nece lazımdı, eğer lazım bilsek, kimi lazım değil cezalandırarız ki peşman olar. Ancak aynı zamanda bu hadisenin tabii sebebi var idi. O da ondan ibarettir ki harici şirket buraya gelip pul kazanmaya, biz etiraz edemeyiz. İnvestisiya koyuptur, iş yerleri yaradıptır. Elbette onlar gelip burada hayriyetçiliğiyle meşgul olmuyorlar ki. Pul kazanmaya gelirler ama o demek değil ki bizim tabiatımız mahvolsun. O demek değil ki insanların örüş, otlak sahaları zapt edilsin. O demek değil ki hiç kimden icazı almadan ikinci Tullantı Gölü kursun. Kim onlara icazı verip? Görünür ya sövdələşiblər, Ekoloji Təbii Sərvətlər Nazirliyi ile ya da ki onu öz başına eliblər. Ona göre ciddi araştırılmalıdır. Bütün gösterişler verilmiştir. Prokurorluğa verilmiştir. Diğer adiyeti qurumlara verilmiştir. Mən haber tutandan sonra zəng elədim baş nazire, dedim ki mütləq komissiya yarat ve gönder yerine geçsinler. Yaxşı, bunu mən deməliydim. Ekoloji naziri özü bilmirdi ki oraya getməlidir. İndi ben demişim ki getkinen orada cemaatle danışın, o torpağın, havanın numunelerini götürün, beynəlxalq ekspertleri cəlb edin dedim. Çünkü indi olabilir ki nazirlik bir aldaki bu hadisenin sebepkarı olup, olabilir ki mal alasın işi. Dedim ki beynəlxalq ekspertleri cəlb edin, onlar rəy versinler. Bu yatakların istismarı ne derecede insanların sağlamlığına, təbiyyətə zərərlidir ya zərərli deyil? Bugüne kadar cevap yoktur. Bəli, müşavirə keçirilib, Nazirlər Kabinetində orada açıklama verilib, o açıklamanı okuyan heç nə başa düşə bilməz. Orada nə deyilib?
və məqsəd nə idi o açıqlamanın? Şimalalamaq, yaxud da ki, hansısa belə ümumi sözlərlə bu məsələyə diqqət yetirmək. Mən konkret tapşırıq vermişdim. Konkret. Hanı ekspertizanın nəticələri? Neçə vaxt keçib? Bir ay yaxın vaxt keçib. Heç kim mənə mərzə eləmir. Nazirlər Kabineti eləmir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi eləmir. Hesab edirlər ki, mən bunu unutmuşam. Yox, mən heç nə unutmuram. İndi yenə də deyirəm, polisə daş atan o utanmalıdır. Öz ailəsi qabağında, uşaqları qabağında, ailə üzvləri qabağında, ictimaiyyət qabağında. Çünki ictimaiyyət görüb o eybəcər mənzərəni. Ona görə mən tapşırıram, bir həftə vaxt verirəm, həm mənə, həm ictimaiyyətə məlumat verilməlidir və məsələ araşdırılmalıdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyi nə üçün bu məsələyə diqqət yetirməyib, biganə qalıb və mən tapşırıq verəndən sonra gediblər, gəliblər, nəticə haqqında heç bir məlumat yoxdur. Xarici şirkətlər və yerli şirkətlər burada işləyən, onlar Azərbaycan qanunlarına hörmət etməlidirlər. Hörmət etməyəcəklərsə, onların fəaliyyəti burada mümkünsüz olacaq. Baxmayaraq ki, pay bölgüsü haqqında saziş əsasında xarici investor Qədəbəydəki qızıl yataqlarını istismar edir. Baxmayaraq ki, uzun illər burada çalışır. Azərbaycan qanunları ekoloji tarazlıq bütün bunlara hörmət edilməlidir. Və onu da bildirməliyəm ki, bizim dövlət şirkətimiz Azərgold, o da qızıl yataqları istismar edir. Amma mənə verilən məlumata görə o sahədə bütün ekoloji normalara riayət edilir. O cümlədən yerli icmalarla təmaslar qurulub, müxtəlif humanitar aksiyalar keçirilir. İnsanlar kütləvi sürətdə işə cəlb edilib. Bax, bu yanaşma Azərbaycan şirkəti tərəfindən göstərilən yanaşmadır. O yanaşma isə xarici şirkətin tərəfindən göstərilən yanaşmadır. Bu dözülməzdir və xarici şirkətin nümayəndələri də dəvət edilməlidir. Əgər bugünə qədər dəvət edilməyiblərsə, Nazirlər Kabinetinə onlar izahat verməlidirlər və yenə də deyirəm, bir həftə ərzində mənə və ictimaiyyətə məlumat verilməlidir. Orada təbiətə, insanların sağlamlığına zərrə qədər təhlükə varsa, o fəaliyyət dayandırılmalıdır. Və salam. Və bugün dünyada ekologiyanı körləyən şirkətlər müflisləşir. Onlar öz ölkələrində belə hərəkət edə bilərdilərmi? Gedib göl qursun, orada zibil zəhər töksün. Onların ayağından asardılar orada. Elə iş verərdilər ki, ömrünün sona qədər həbsxanada yatardılar. Amma burada hesab edir ki, nə istəyir, onu da eləyir. Çünki gedib kimisə görüb, kiməsə salam melekim verib, kiməsə nəsə gedib pay verib, bunun başqa izahatı ola bilməz ki. Dözülməz haldır. Bütövlükdə həm oradakı təhribatçıların hərəkətləri, həm xarici şirkətin fəaliyyəti, həm bizim nazirliyimizin fəaliyyəti. Yeganə burada ləyaqətlə özünü aparan Azərbaycan polisi idi. Onu hər kəs bilməlidir. İndi bəziləri ağızlarını büzürlər. Gedin açın gözünüzü, baxın, Amerika polisi ildə neçə nəfəri öldürür? 1000 nəfəri. Fransa polisi neçə nəfəri öldürür və nəyə görə öldürür? İndi bu yaxınlarda Fransanın polisinin əməllərini bütün dünya gördü. Mən onlara bəraət qazandırmıram. O dözülməzdir və onlar əfsuslar olsun ki, o polis, o insanları öldürən polisin mütləq əksəriyyəti məsuliyyətdən yayınır.
bir müddətdən sonra ya ümumiyyətcə məhkəmədə buraxırlar, ya da ki, şərti iş verirlər. Bizim polis gecə gündüz asayişi qoruyur. Soyuqda, istidə, dağda, Qarabağda bizim daxili qoşunlarımız şəhid verib müharibə zamanı. İndi kimsə gəlsin polisə ləkə vursun, mən buna imkan verməyəcəm. Və hər kəs bunu bilsin. Təhribatçılar, o təhribatlara uyanlar və bütün ictimaiyyət.